Sosial şəbəkələrdə bir-biriyle ötüşən avtobus sürücülərinin görüntüləri yayılıb. Görüntülər araşdırmaların başlanılmasına səbəb olub. Sərnişinlərin və yol hərəkət iştirakçılarının həyatını təhlükə atan sürücülər müəyyən edilərək məsuliyyətə cəlb ediliblər. Sürücü barəsində bir il müddətində sürücülük hüququnun məhrum edilməsi və 5 manat məbləğində cərimə tətbiq edilmişdir. Belə məsuliyyətsiz hərəkətləri icra edən şəxslərə qarşı qanunvericilikdə nəzərdə tutulmuş bütün hüquqi çərçivə tətbiq olunacaqdır.